Həsən Ruhani Astanada Azərbaycanlı həmkarı İlham Əliyevlə görüşdüyünü deyib. O, görüşdə Azərbaycan prezidentinin dəvəti ilə gələn ay Bakıda baş tutacaq səfəri, daha sonra isə İran, Azərbaycan və Rusiya prezidentlərinin Tehranda keçiriləcək zirvə toplantısı haqqında danışıqlar aparıldığını deyib. Həmkarımla iki tərəfli əlaqələrin inkişafı, o cümlədən Rəşt Astara dəmir yolu layihəsinə investisiya məsələlərini də müzakirə etdi deyə Həsən Ruhani əlavə edib ki, Astanada keçirdiyi görüşlərdə həmçinin 2017-2018-ci illərdə neft qiymətləri ilə bağlı mövzuya da toxunub. Qeyd edək ki, Şəhrivərin 18-də Astanada Azərbaycan Prezidenti İlham Əliyevin və İran Prezidenti Həsən Ruhaninin görüşü olub. Prezident İlham Əliyev İranlı həmkarını ölkəmizə səfərə dəvət edib. Dövlət başçıları Qazaxıstanın paytaxtında İslam Əməkdaşlıq Təşkilatının elm və texnologiya üzrə birinci zirvəsində iştirak ediblər.